Salam əziz izləyicilər, videomuzu xoş gəlmisiniz. Bu gün sizlərə sadəcə telefon və kompüter vasitəsi ilə necə aylıq gəlir əldə edə bilərsiniz, onu izah edəcəm. Bunu sadə bir sayt vasitəsi ilə həyata keçirəcəyik. Bu saytda reklam izləyərək, oyun oynayaraq və tapşırıqları yerinə yetirərək gəlir əldə edə bilərsiniz və əlbəttə ki, bunun üçün heç bir yatırım etməyə ehtiyac yoxdur. Elə isə indi saytın izahına keçəcəyəm. saytın qeydiyyat linkini həm təsvirə, həm də rəylərə yerləşdirəcəm. Həmin linkə klik etdikdən sonra belə bir pəncərə açılacaqdır. Burada qeydiyyatdan keçmək üçün ilkincə aşağı enirik və burada mavi hissədə register hissəsi vardır. Register hissəsinə klik etdikdən sonra belə bir pəncərə açılacaqdır. Bu pəncərədə siz birinci sətirə email adresinizi qeyd edirsiniz, ikinci sətirə istifadəçi adınızı qeyd edirsiniz, üçüncü sətirə parol müəyyənləşdirib parolunuzu qeyd edirsiniz. 4-cü sətrə müəyyənləşdirdiyiniz parolu təkrar qeyd edirsiniz və I Agree hissəsinə klik etdikdən sonra aşağı enib robot olmadığınızı təsdiqləməlisiniz. Burada aşağı baxan şəkil seçilir və həmin şəkli seçdikdən sonra Register hissəsinə klik etməyiniz kifayətdir ki, artıq qeydiyyatdan keçmiş sayılırsınız. İndi isə mən öz hesabıma keçid etdim və saytin izahına davam edək. Saytdan qeydiyyatdan keçdikdən sonra belə bir pəncərə qarşınıza çıxacaqdır. Sizləri sol hissədə balansınızı görürsünüz, sağ hissədə enerjinin sayını görürsünüz və ən sol hissədə isə müxtəlif hissələr vardır. Siz bu hissələrlə gedərək gəlirlər əldə edə bilərsiniz. İndi hər birini mən izah edəcəm. Account hissəsinə siz daxil olaraq öz parametrlərinizi dəyişə bilərsiniz. Burada profilinizi, təqəvvet etdiyiniz şəxsləri görə bilərsiniz, həmçinin də tarixçələri görəcəksiniz. Onun aşağı hissəsində depozit hissəsi vardır. Depozit hissəsinə keçərək saytda yatırım edə bilərsiniz, lakin yatırım etməyə ehtiyac yoxdur. Bizim məqsədimiz hal-hazırda yatırımsız gəlirlər əldə etməkdir. Aşağı hissədə withdraw hissəsini görürsünüz. Withdraw hissəsi isə qazandığınız məbləğləri buradan çıxarış edəcəksiniz. Videonun sonunda necə çıxarış edəcəksiniz onu da izah edəcəm. Burada contest hissəsi vardır. Contest hissəsində yarışmalar keçirilir. Bu yarışmalar necə olur? Yəni bu yarışmalarda necə iştirak edəcəksiniz? Onlayı da izah edəcəm. Burada daha sonra aşağısıda da daily bonus vardır. Siz gündəlik olaraq buradan bonus əldə edə bilərsiniz. Bunun üçün etməli olduğunuz şey sadəcə gəlib burada robot olma təminatınızı təsdiqləməlisiniz. Yenə aşağı baxan şəkli seçəndə, fili seçdikdən sonra claim hissəsinə klik edirəm. Gördüyünüz kimi birinci günün bonusu balansıma yükləndi və ikinci bonusu əldə etmək üçün 18 saatdan sonra yenidən gələcəm və buradan bonus əldə edəcəm. Onun altında faulset hissəsi vardır. Faulset ən rahat qazanma üsullarından biridir. Siz bura site 5 dəqiqədən bir daxil olaraq buradakı gördüyünüz kimi gözləmə vaxtını gözləyirsiniz. Collect your reward hissəsinə klik edirsiniz və aşağı enərək yenidən 5 saniyə gözləməlisiniz ki, yenidən həmin hissə gəlsin və həmin hissə geldikdən sonra biz bura robot olmadığınızı təsdiqləməliyik. Yuxarıda gördüyünüz şərti dəməl etməlisiniz. For one 10 Yəni birinci 4-ü seçin. Daha sonra aşağı N-in 1-i seçin, 10-u seçin. Heç gəlib şəkil hissəsini də tamamlayıq. Yenidən aşağı baxaq, şəkil seçirik və burada claim hissəsinə klik edərək gördüyünüz kimi balansıma 50 bonusda əlavə etdim. Buradakı gündəlik qazanc bonusu sizin təcrübənizə görə artacaqdır. Yəni elə olacaq ki, bir müddətdən sonra 5 dəqiqədən bir 100 bonusda, yəni 100 coin əldə edə bilərsiniz. Sol hissədə isə geri sayım başladı və yenidən 5 dəqiqə bitdikdən sonra biz 50 coin toplaya bilərik. Digər hissələri izah etdim, istəsəniz yenidən geri dönüb buradakı coin-i toplayaraq Yuxarıda gördüyünüz kimi sayt reklamları çıxır. Bundan heç narahat olmayın. Zaten buradakı qazanc məqsədi o cürdür. Onlar reklamlardan qazanır və biz bu reklamlara baxdığımıza görə bizə ödəniş olunur. Sonra sol hissədə offer hissəsi vardır. Burada müxtəlif tapşırıqlar vardır. Bu tapşırıqlar nisbətən daha uzun müddətli, daha uzun vaxtınızı alacaq tapşırıqlardır. Yəni tamamilə tərcib məsələsidir. İstəsəniz qısa-qısa sol hissədə izah etdiyim tapşırıqları yerinə yetirə bilərsiniz və votdakı bura daxil olaraq birdəfəlik bir, bir tapşırığı yerinə yetirə bilərsiniz. Məsələn, nümunə kimi hər hansı birinin üzərinə klik etdim. Burada gördünüz ki, belə bir pəncərə açılacaqdır və bu pəncərədə indi qarşınızda gördüyünüz kimi müxtəlif tapşırıqlar vardır. Məsələn, deyir ki, bu oyunu yüklə və oyunu aç, qeydiyyatdan keç, oyunu oyna, qoşul. Və yaxud digər tapşırıqlara keçək, yəni digər digər təkliflərə keçək. Burada başqa təkliflərdən nümunə kimi offer to-nu göstərə bilərəm. Offer to-ra klik etdik. Burada isə müxtəlif şərtlər altında siz qazançı əldə edə bilərsiniz. Məsələn, burada da deyir, oyunu yüklə, tapşırıqları tamamla. Oyunda gördüyünüz kimi 700 min coin əldə edilir. Bunlar daha uzun müddətlilidir. Siz istəsəniz bunları da seçə bilərsiniz və hətta hamısını eyni vaxtda edə bilərsiniz. İndi keçim digər hissələri izah etdim burada təkliflər hissəsindən sonra pertestlər hissəsi vardır. Bu hissədə isə siz sadəcə sayta gedərək oradakı 30 saniyəlik reklamı, yəni 30 saniyə saytda qalmağınız kifayətdir ki, coin əldə edəsiniz. Hal-hazırda 15 reklam vardır və bu 15 reklamın toplamında biz 420 coin əldə edəcəyik. Və bu 420 coin əldə etmək üçün isə məsələn gördüyünüz kimi burada 30 saniyə bu saytı izlə 80 coin əldə etdir view hissəsinə klik edirsinizsə Burada bizə bir sayta yönləndirəcəkdir və gördüyünüz kimi yuxarıda geri sayım başladı və bu 30 saniyə bitdikdən sonra artıq sayta geri dönməyimiz kifayətdir ki, balansımızda artış baş versin. Gördünüz ki, saytda heç bir şey etməyə ehtiyac yoxdur. Sadəcə linkin üzərinə klik edirəm, yuxarıdakı görünən geri sayımı izləyirəm və zaman bitdikdən sonra artıq balansımda artış baş verəcəkdir. Hal-hazırda gördüyünüz kimi vaxt bitdi. Vebsayta geri dönməyimiz kifayətdir ki, ilk öncə burada gördüyünüz kimi robot olmadığımızı təsdiqləyək. Hamısı eyni məntiqlə nə olur. Yəni aşağı baxan şəkil seçməyiniz kifayətdir ki, təsdiqlənməsiniz və verify hissəsinə klik edirəm. Sayta geri dönərək yuxarıdakı reklama baxmırıq. OK hissəsinə klik edərək 80 coin-i balansımıza yükləyirik. Gördüyünüz kimi burada daha 14 dənə də reklam var və bu reklamlar tez-tez artacaqdır. Yəni bu 14-ü bitdikdən sonra yenidən sayta daxil olmağınız kifayətdir ki, görəcəksiniz ki, yeni reklamlar vardır. Daha sonra short links hissəsi vardır. Burada isə müxtəlif tapşırıqlar olacaqdır. Yəni müxtəlif mərhələlərdən ibarət tapşırıqlar vardır. Hal-hazırda 73 dənə link vardır və bu 73 linki biz tamamlamaqla burada gördüyünüz məbləği, yəni 13600 koinə əldə edə bilərik. Məsələn, hər hansısa birinin üzərinə klik etək. Burada visit link hissəsinə klik edirsiniz. Belə bir pəncərəyə yönləndirəcəkdir. Və gördüyünüz kimi 7 mərhələdən ibarət bir saytda yönləndirəcəkdir. Bilsək, ilk mərhələdə mən robot deyiləm hissəsinə klik edirsiniz. Robot olduğunuzu təsdiqləmək üçün maşınları seçək. Yəni gördüyünüz kimi tətbiqlədikdən sonra birinci mərhələlərini tamamlamış oluruq. İkinci mərhələyə keçmək üçün isə ən aşağı enərək Go to Step 2 hissəsini klik etirməlisiniz. İkinci hissədə isə gördüyünüz kimi sadə 20 saniyə burada gözləməyimiz kifayətdir ki, ikinci mərhələni də tamamlayaq. Buradakı məntiq nədir? Gördüyünüz kimi solda çoxlu reklamlar vardır. Yəni az öncə dediyim məntiqlə bu reklamlar onlara ödəniş edir, onlar isə bizə ödəniş edəcəktir. Şimdi 5 saniye bittikten sonra aşağı eğilirik. Artık ikinci mərhələni tamamlamış oluruz. Burada go step 3 vardır. Yəni üçüncü mərhələyə keçid vardır. Üçüncü mərhələdə isə burada kayıt olmuş ki, her hansısa bir reklamın üzerine klik et və o reklamda 20 saniye göster. Bunun için mesela yaşıl hərfdə reklamı vardır. Üzerine klik edirəm. Sol hissədə isə saytın üzərində artıq 20 saniyə geri sayım başladı. Bu saytda qalmalısınız və saytda 20 saniyə gözləyən zaman istədiyiniz şeylərə baxa bilərsiniz. Yəni əlbəttə ki, normal məşhur firmaların reklamlarıdır. Hər an, istədiyiniz kimi gəzə bilərsiniz və yuxarıda gördüyünüz kimi geri sayım bitdi və həmin sayta geri dönürük. Bu zamanda aşağı enirik, artıq neçəci mərhələyə keçirik? 4-cü mərhələyə keçirik. 4-cü mərhələyə keçmək üçün də mavi hissəyə klik etdim. 4-cü mərhələdə baxaq nə deyəcəkdir. Robot olmadığımızı təsdiqləməyimiz kifayətdir. Mən robot deyiləm hissəsinə klik etdim. Gözləyirəm, mat skletləri seçməliyik. Doğrula hissəsinə klik edirəm və doğrulanıram. Ən aşağı enərək 5-ci mərhələyə keçirəm. Daha sonra 6-cı mərhələdə isə yenidən eyni məntiq, hər hansısa bir reklamın üzərinə klik etməliyəm. Demə, yaşıl hərflərin üzərinə klik etdim və yuxarıda geri sayım başladı. İndi geri sayım bitənə qədər yenidən bu saytda gözləməyiniz kifayətdir. Siz bu üsulla gördüyünüz kimi, yəni sadəcə təxminən 2-3 dəqiqənizi alır. Hər bir link və burada 75 link vardır. Bu 75 linki tamamlamaqla siz 15000 koin əldə edə bilərsiniz və bu linklər də əlbəttə ki, testdirs, yenilənəcəkdir. Yəni 74 linklə kifayətlənməyəcəkdir. Aşağıya enək, burada 6-cı mərhələyə keçək. 6-cı mərhələdə isə baxaq burada nə state-dir bizdə. Yenə mə robot deyirəm sizə istəyir. Yəni 3 dənə 3 sül vardır. Ya robot olmadığınızı təsdiqləməlisiniz, ya elə həmin yerdə gözləməlisiniz və yaxud ki hər hansısa bir reklamın üzərinə klik edib gözləməlisiniz. Artıq 7-ci mərhələdə də yenidən hər hansısa bir reklamın üzərinə klik edək. Burada da 20 saniyə gözləyək və sonda isə bu mərhələdən sonra artıq coin-i toplaya bilərik. Səhv eləmirəmsə 400 coin idi. Yəni bu mərhələlər bitilsək bizə 400 coin verəcəkdir. Bunları sizin qarşınızda edirəm, yəni bir dəfə edirəm ki, hər kəs görsün. Bu hissə də bitdikdən sonra gördüyünüz kimi burada finish hissəsi vardı. Finish hissəsinə klik etdikdən sonra isə sizi belə bir səhifəyə yönləndirəcəkdir. Bu səhifədə sadəcə 2 mərhələdən ibarət bir mən robot deyiləm hissəsi vardır. Gördüyünüz kimi artıq 10 saniyə geri sayım başladı. Bu 10 saniyəni də gözləyək. Bəli, 10 saniyə bitdikdən sonra yenə mən robot deyiləm hissəsinə klik edirik. Bura aid olmadığını seçirik, almanı seçdik. Daha sonra yenidən almanı seçdik və davam etmək hissəsinə bir dəqiqə. Davam etmək hissəsinə klik etməzdən əvvəl burada deyir ki, reklama klik etməliyik. Reklama klik etdikdən sonra geri tutan Devam et hissesine bastıktan sonra ikinci merheliye keçid edirik. Burada da yeniden eyni məntiq 10 saniye gözləyirik ve robot olmadığımızı adımımızı En aşağı enek burada gözleyerek. Gördüğünüz gibi geri sayım başladı ve yeniden her hansı bir reklamın üzerine klik edirik. Geri dönerek. Burada zaman bitsin robot olmadığımızı adımımızı Devam et hissesine klik edirik. Bitcoin iş kimi qarşınıza çıxdı. 400 coin balansıma əlavə edildi. İndi isə keçək digər hissələri izah etmisinizsə, burada gördüyünüz kimi fərqli-fərqli linklər vardır. Siz hər birini tamamlayaraq gəlir əldə edə bilərsiniz. Və mining hissəsi vardır. Mining hissəsi nədir? Mining hissəsində siz internet gücünüzdən istifadə edərək heç bir şey etmədən gəlir əldə edə bilərsiniz. Bunun üçün sadə etməli olduğunuz şey start hissəsinə klik edirsiniz. Başlat tarife hissəsinə klik etdikdən sonra sizin internet gücünüzə uyğun gəlir hesablanması olacaqdır. Sol hissədə isə bu balansınızı görəcəksiniz. Yəni internetdən qazandığınız balansı görəcəksiniz. Bu balansı toplamaq üçün isə sadəcə bu işlə vasitəsilə 1000 koyunu tamamladıqdan sonra transfer hissəsinə klik edərək əsas balansınızdan 1000 koyunu yönləndirə bilərsiniz. Onun altın versiyası Games hissəsi vardır. Games hissəsində müxtəlif oyunlar vardır. Burada lotereya hissəsinə klik edərək siz burada lotereyada iştirak edə bilərsiniz. Məsələn, 12 saatdan sonra bir şəxs buradakı gördüyünüz məbləği, yəni 100 min koinlə endirəcək. Bu isə şans vasitəsi ilə seçiləcəkdir. Bunun üçün isə bilet almasımdır. Burada son 10 qalib şəxsin adı vardır. Məsələn, son birinci şəxs burada 100 min qazanıb, 100 min qazanıb, əksəriyyəti 100 min qazanıb lotereyada iştirak etmək üçün isə Bir bileti 10 coin-ə alacaqsınız. Buradakı buy one ticket with on coin hissəsinə klik edirsiniz və gördüyünüz kimi bir bilet aldım. Burada isə qazanma şansınız çıxır. Əlbəttə ki, insanlar çox bilet aldığına görə onların qazanma şansı daha çox olur. Siz də istədiyiniz qədər ala bilərsiniz. Məsələn, sizin üçün mən bir dənə də alım. Bir dənə də alım. Təxminən indi bilmədim neçə dəfə klik etdim, amma qazanma şansım Burada gördüyünüz kimi artdı və artıq mən də loteriyanın bir iştirakçısı oldum. 12 saatdan sonra şansıma mən də 100 min koinu heç bir şey etmədən əldə edə bilərəm. Daha sonra onun altında dice oyunu vardır. Dice oyununda məntiq nədir? Siz buradakı şansınızı qeyd edirsiniz. Hal-hazırda mən 50% qeyd etmişəm və burada çarkı çevirərək 50-dən aşağı yoxsa 50-dən yuxarı rəqəm gələcəyini təxmin edirsiniz. Məsələn mən 50-dən yuxarı hissəsinə klik edirəm bunu sərf müəyyənləşdir deməkdir. Yəni 26 gəldiyinə görə 100 coin itirdim. Yenidən 50-dən yuxarı hissəsinə klik edirəm. Yenidən 100 coin itirdim. Yenidən klik edirəm. Gördüyünüz kimi 86 gəldiyinə görə 100 coin aldım. Burada da çox şans məsələsi olduğuna görə çox da məsələc görmürəm. Əlbəttə ki, tərcibəsizindir. Yəni vaxtı daha sürətlə keçmək üçün bu oyunları da oynaya bilərsiniz. Əciv məth hissəsində isə siz burada test-test daxil olaraq sadəcə əgər hər hansı bir nağiyət aldıqsanız, bura daxil olaraq claim hissəsinə klik edirsiniz və həmin nağiyətin mükafatını toplayacaqsınız. Bunun üçün heç bir şey etməyə ehtiyac yoxdur, sadəcə arada gəlib bura daxil olarsınız. Az öncə qeyd etdim, contest hissəsi vardır. Contest hissəsi nədir? Məsələn, burada siz hər etdiyinizə görə yarışmaya daxil olursunuz. Burada indi link hissəsinə klik etdim. Linkləri tamamlayan şəxslərin sadəcə 15 nəfəri, yəni ilk 15-i qeyd olunub. 1-ci şəxs hal-hazırda fishius 18 link tamamlayıb, yəni 2 həftə ərzində və bunun qarşılığında 1-ci yerdir. Buna görə də ona mükafat olaraq 400 min coin veriləcəkdir. Yəni düşünün ki, siz sadəcə o qədər link tamamlamısınız, o qədər gəlir əld etmişsiniz. Hətta sizin aranızda yarışma keçirilir. Siz o qədər link tamamladığınız üçün əlavə 400 min coin də əlavə qazanırsınız. Sadəcə vaxtınızı bu sayta ayıraraq yüksək gəlirlər əldə edə bilərsiniz. İndi deyək ki, qoyunları toplatmısınız, yəni balansınızda yüksək məbləğlər var. Bu balansı necə çıxaracaqsınız? Biz withdraw hissəsinə klik edirik. Yuxarıdakı reklamlardan çıxım. Withdraw hissəsində isə siz müxtəlif metodlar vasitəsilə çıxarış edə bilərsiniz. Fastet Pay də var, Payoner də var. Ən məsləhətçisi hal-hazırda Fastet Pay göstərə bilərəm. Fastet Pay nədir? Bir kripto valyuta pul qabasıdır. Bir videomda bunun izahını vermişdim. Çox qısa burda da izah etdim. Faulset P yazırsınız axtarışa. Daha sonra buradakı birinci hissəy klik edirsiniz. Qeydiyyatdan keçməyi çox tez bir zamanda izah etdim. Mənim öz hesabım var. Burada sign up hissəsinə klik edirsiniz. Email adresinizi, parolunuzu müəyyənləşdirdiktən sonra create account hissəsini klik etməyiniz kifayətdir ki, qeydiyyatdan keçmiş sayılırsınız. İndi mən öz hesabıma keçid etdim saytdan çıxarışı necə düzəcəksiniz onu da izah etdim. Faucet Pay hissəsini seçdikdən sonra hər hansı bir məbləği seçirsiniz. Məsələn Bitcoin kimi çıxarış etmək istəyirsiniz və burada indi öz hesabıma keçiş etdim. Onu da izah edəcəm. Görürünüz ki, indi öz hesabıma keçiş etdim. Yəni burada Wallet hissəsinə kliklədik, Deposit hissəsinə klik edirik. Bitcoin kimi çıxarış etdiyimə görə Bitcoinun qarşısındakı Depositə klik etdim. Linki kopyalayıb sayta geri dönərək buradakı Link hissəsinə armen linkə klik edirsiniz və çıxarışı rahatlıqla edə bilərsiniz. Çıxarış etmək üçün withdraw hissəsinə klik edirsiniz və balansınıza baxırsınız ki, artıq balansınızda artış baş verdi. Çıxarış etmək üçün minimum 1000 min coin olmalıdır. 1000 coin-i də toplamaq çox rahatdır, yəni az öncə izah etdiyim kimi. Saytın izahı hələlik bu qədərdir. Əgər hər hansı bir sual yaranarsa, şərhlərdə qeyd etməyi unutmayın. Kanalımıza keçis edərək digər pul qazanma saytları haqqında da maraqlana bilərsiniz. Hər hansı bir sualınız, təklifiniz və olarsa rəylərinizdə qeyd etməyin unutmayın. Sağ olun, sağ olmaqla.